Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Hər birinizi xoş gördük. Salamlayırıq Leyla və onlarda. Bu həftədə çox maraqlı və fərqli qonaqlarla gəlmişik görüşünüzə. Mən buradayam. Onlar kimdir? Birazdan biləcəksiniz. Bilirsiniz ki, proqramımız həftənin cümə günü yayımlanır 23:00-da və cümə günü müqəddəs bir gündür. İnşallah hər birimizə düşərli bir gün olsun. Proqramımız da elə düşərli olsun bizə və qonaqlarımıza. Bu gün də çox maraqlı qonaqlarla qarşınızdayıq və nəzərinizə çatdırım ki, bu qonaqlar ilk dəfədir ki, bizim studiyamızda qonaqdılar. Düzdür, illərlə dostluğumuz var, mənə doğma olan, yaxın olan insanlardır. Və tamaşaçılarımıza digər layihəmdən hər zaman dedim ki, yeni bir layihə ilə gələcəm qarşınıza və mənə doğma olan insanları dəvət edəcəm, hansılar ki, indiyə kimi proqramımızda qonaq olmamışdılar. Bəlkə də ona görə də proqramımız hal-hazırda çox sevilir. Təbii ki, buna mən də şadam. Mən isə istəyirəm ki, vaxt itirmədən qonaqlarımı dəvət edim. Çünki vaxt elə tez gəlir, keçir ki, dostlar bir arada olanda fərqinə belə varmırsan. Ona görə çox danışmayacağım və bir-bir qonaqlarımı dəvət edəcəm. Elə ilk olaraq istəyirəm ki, bir bəy qonağımızdan başlayım. Çünki illərimin dostudur və Dünya TV-yə yeni addımlarımız başlayanda tez-tez proqramımızda qonaq olurdu. Hətta bəzən proqramı bir başlayırdıq. Ona görə də istəyirəm ki, elə bugünkü proqramımızda bir başlayaq. Xüsusilə bizim doğma şəhərimiz, Sumqayıt şəhəri çox-çox sevdiyi bir insandır. Və çalışdığı yerlərdə mənə elə gəlir ki, həmin məkana görə deyil. Onun ifalarına görə gəlirlər. Natiq İsmailov gəlib, xoş gəlib, səfalar gətirib. Xoş gördük, Natiq. Salamlaşaq, buyur. Axşamınız xeyir olsun. Mən ilk növbədə Leyla xanım bu yeni verilişimizə uğurlu olsun deyim. Təşəkkür eləm, çox sağ olun. Biz izləyən qonaqlarımı, bizim ümumi tamaşaçılarımızı da axşamı xeyir olsun deyək. İnşallah ki, uğurlu olsun, düşərli olsun. Yəqin ki, maraqlı proqram olar ki, maraqlı bir izləmə olar inşallah. İnşallah. Əgər bugünkü qonaqlarımız buradadırsa, elə olacaq, başqa cür ola bilməz. Natiq, elə istəyirəm ki, ilk sən İfanla başlayaq, sonra növbəti qonaqlarımızı da dəvət edək. Dinləyək. Mənim olan bugündən aşıq olduğum adam sən susansa mənsə odan yanıram məşəl kimi sevgidən yaranmışam Məni başdan yaran Sevgi göstər hər zaman Tez uçub geçər zaman Səni almasın bu həyat Qal sevdiyim adam Yüreğimin yaşı yok ki Ben senden ayrılmam Bu başımın taşı çok ki Ama doymuram yaman Ben çok seven adam Sevginden doymuram O kadar güzel sever İnce ince tohumaz O kadar güzel sever Sever, sever İnce ince tohumaz Mene can veren adam Deye arkanda dağam Yüreğimi veririm sana Al onu halal O kadar çok sevirem seni canım Qal sevdiyim adam Mənim olan bugündən Aşık olduğum adam Sen susansa mənsə odam Yanıram məşəl kimi Sevgidən yaranmışam Mənə can verən adam Deyə arxanda dağam Ürəyimi verirəm sənə Al onu
halal. O kadar çok sevirem seni canım, kal sevdiğim adam. Mene can veren adam diye arkandan dağam. Yüreğimi veririm sana al onu halam. O kadar çok sevirem seni canım, kal sevdiğim adam. Allah severler korusun. Teşekkür ederim. En çok sevdiğim ifalarla başladık. Ona görə əhval hem daha da yaxşı oldu. Hoş gördü bir daha Natiq. Ürəyin harda istəyirsə əyləş. Bu kanalda, televiziyada sənə doğma olan bir məkandır. Ve devam edirik hörmətli qonaqlar. Mən səbirsizliklə istəyirəm ki, qonaqlarımı bir-bir dəvət edim ki, sonra hər birimiz bərabər başlayaq maraqlı söhbətlərə. Növbəti qonağımız... İstəyirəm ki, xanım qonağımızı dəvət edim. Çünki 2 və 2 xanımıq bugün. Sözü verəcəm, çox gözəl, istedadlı bir xanımdır. Doğrudan da Natiq. Mən onun xətrini dünyalar qədər istəyirəm. Baxmayaraq ki, tez-tez ünsiyyətdə olmuruq, tez-tez görüşmürük. Amma xeyir işlərdə tez-tez rastlaşırıq. Və çox istədim ki, bugün bizimlə bərabər olsun. Kim? Duyğu gəlir, xoş gəlir. Xoş gördük, necəsiniz? Gözəl xanım. Mən də xoş gördüm. Axşamınız xeyir olsun. Bizi izləyən hər kəsi salamlayıram. İlk öncə də səni. Təşəkkür. Çox sağ ol. Dəyərin, diqqətin, dəvətin üçün yeni verilişində xeyirli olsun. Təşəkkür edirəm. Mən də sənin xətrini çox-çox istəyirəm. Təşəkkür edirəm Duyğu. Elə İfanla başlayaq. Gəlsin, sonra da sən keçərsən yerinə. Dinləyək musiqimizi.
Duygu. Təşəkkür edirəm ki, bu mahnını ifa elədin. Çünki dünən də xahiş elədim ki, mən də sənə özəl olaraq mahnını ifa elədim. Təşəkkür edirəm, çox sağ ol Duygu. Buyur, sən də əyləş. Və növbəti qonağımızı da dəvət edim ki, sonra başlayaq maraqlı söhbətlərimizə. Bilirsiniz ki, bu proqramımızda biraz qalmaqal da var, biraz şov da var. Hamısı bugün olacaq. Çünki bilirəm ki, qonaqlarımızın da elə bir mövzu var ki, o haqda danışmaq istədiyi söhbətlər çoxdur. Bugün olacaq onlar. Və növbəti qonağım əslində mənə niyə doğmadı? Bir müddətdə həmkar olaraq çalışmışıq həmin insanla, amma ki, hər kəs bilir ki, mən necə heyvanları çox sevirəm. Xüsusilə də mən pişiklər saxlayırdım. Demək olar ki, özümdən yaxşı olaraq baxırdım. Amma bir müddət elə oldu ki, mən buradan gedəsi oldum və onlar mənim yəni balam kimidir. Onları kimə verim, kimə əmin olum ki, yaxşı baxacaq, həmin insanda daha hazırdır. Arada deyirəm, şəkillərini at, heç olmasa bilim ki, sağ salamatdırlar və onları doğrudan da məndən də yaxşı baxır. Ona görə ona bir başqa hörmətim var, çünki mənim əmanətim ondadır. Əmanətlərim hətta, artıq nəvələrim də var. Və istəyirəm ki, elə növbəti musiqili qonağımızı dəvət edim. Onun üzünə yaxşı baxmalıyam ki, o da mənim pişiklərimə yaxşı baxsın. Anar Məmmədəliyev gəlib, xoş gəlib, səfalar gətirib. Xoş gördük Anar, necəsən? Axşamınız xeyirli olsun Leyla xanım, sənə şəhərdə salam deyirəm. Bax, belə tərif olmayıb da, xahiş edirəm. Evə getdin, yaxşı bax olara. Baş üstə. Xoş gördük səndə. Təşəkkür edirəm, çox sağ ol. Sənin də yeni ifaların, yeni işlərin xeyirli olsun. Çox sağ ol, minnətdarım. Və biz də hər zaman təbii ki, bir-birimizə dəstək olmağa hazırıq. Çünki illər öncə də Anarla bərabər biz çalışırdıq reklam çəkilişlərində, programlarda. İndi də bizim növbəmizdir ki, ona dəstək olaq. Anar, ifan gəlsin, sonra sən də qonaqlarla bərabər əyləş burada. Hicran eşqin mülkünü yıxdı, sənsiz ürəyim həmşə darıxdı. Bu bəlkələr axırıma çıxdı, bəlkə də zülmətə dönmüş nurlu sabahım, göylərə ucalıbdın alahım. Mənim də olmuş xeyli günahım, bəlkə də yenə təkliydən çəkirəm əsrət. Məni tərk edib sevdiyim afət, bir gün geriyə dönəcək əlbət, bəlkə də, bəlkə də. Təkliydən çəkirəm əsrət, məni tərk edib sevdiyim afət. Bir gün geriyə dönəcək əlbət, bəlkə də, bəlkə də. Ömür bizlərə mümkün, biz nəyi səhv etdik, nəyi düzgün. Yolumuz kəsişər səninlə bir gün, bəlkə də bir ömür baş-başa qala da bilərdik. Həsrəti biz yola sala da bilərdik. Səninlə xoşbəxt ola da bilərdik, bəlkə də. Yenə təkliydən çəkirəm əsrət, məni tərk edib sevdiyim afət. Bir gün geriyə dönəcək əlbət, bəlkə də, bəlkə də. Təkliydən çəkirəm əsrət, məni tərk edib sevdiyim afət. Bir gün geriyə dönəcək əlbət, bəlkə də, bəlkə də. Çəkirəm əsrət, məni tərk edib sevdiyim afət. Bir gün geriyə dönəcək əlbət, bəlkə də, bəlkə də. Yenə təkliydən çəkirəm əsrət, məni tərk edib sevdiyim afət. Bir gün geriyə dönəcək əlbət, bəlkə də, bəlkə də. Təşəkkürlər Anar.
Xeyirli uğurlu olsun, düşərli olsun inşallah bu studiyamızda sənə. Buyur, sən də əyləş. Artıq mənə gəl ki, söhbətlərimizə başlaya bilərik tamaşaçılarımız. Amma ondan öncə mən istəyirəm ki, sponsorlarımız haqqında sizə məlumat verim. Bilirsiniz ki, verilişimizin sponsoru H Travel'dir. Mənim ən çox sevdiyim Travel'dir. Nəyə görə? Çünki onlarla iş birliyinə başlar başlamaz. 2-3 gündən bir harasa gedirəm. Ayaqları, qədəmləri çox düşərli olub mənə. İnanıram ki, mənim də onlara. H Travel, əziz tamaşaçılarımız, digər travel'lardan fərqi nədir deyəcəksiniz? 1 saat, 2 saat uçuşa qalmış, yəni münasib qiymətdə biletləri əldə edə bilərsiniz. Çünki digər travel'lara üst tutanda görürlər ki, uçuşa artıq az vaxt qalıb və biletləri 2 qat qiymətinə satırlar. Amma H Travel'da belə deyil. Çünki həmin travel'ın xüsusi indirim paketləri var. İstədiyiniz ölkəyə münasib qiymətə yollana bilərsiniz. Hətta istirahətə də tur paketləri də çox münasibdir. H Travel'a dərin təşəkkürümü bildirəm üzə dəstək üçün. Xüsusilə Elxan bəyə təşəkkürlərimi bildirirəm. Çünki bu son günlərdə bilirsiniz ki, gəlib çıxa bilmirdim bura və mənə çox böyük dəstək oldu. Bizimlə bərabər demək olar ki, o da oyaq qaldı səhərə kimi ancaq bilet axtarışında olublar. Təşəkkürümü bildirirəm bütün işçi heyətinə. Digər sponsorumuz isə Elif Electronics-dir. Demək, Elif Electronics yerləşir SDR Ticarət Mərkəzində Şirniyyatın arxasında. Topdan və pərakəndə satış da mümkündür, yəni mövcuddur. Cehiz alanlar, yeni mənzilə köçərlər və yaxud cehiz indidən yığanlar. Hər biriniz Elif Electronics-ə müraciət edə bilərsiniz. Doğrudan da qiymətlər çox sərfəlidir, özünüz də geçsəz görəcəksiniz. Və bizim digər layihəmiz Mətbəx Bəhanədə də mətbəxdə istifadə etdiyimiz bütün məişət avadanlıqları hər biri Elif Electronics-dən idi. Dərin təşəkkürümü bildirirəm bütün orada çalışanlara. İnşallah qısa zamanda mən də gələcəm ora. Təşəkkürümü bildirirəm bizə dəstək olduğunuz üçün və qısa reklam aramız var. Reklamlardan sonra bərabərimiz davam edəcək. Bura Elif Electronics-dir. Burada siz istədiyiniz məişət avadanlıqlarını topdan və pərakəndə şəkildə əldə edə bilərsiniz. Çaydanlar, samavarlar, tavalar, blenderlər, sobalar, ütülər, fenlər, toz soranlar. Bir söz ilə istədiyiniz məişət avadanlıqlarını burada əldə edə bilərsiniz. Cehiz alanlar, yeni mənzilə köçənlər, siz də evinizi Eliflə bəzəyin. Elif harda, keyfiyyət orada. Eç qrup olaraq əvəzolunmaz üstünlüklərimiz, istənilən istiqamət üzrə ən münasib aviya biletlərin və ya tur paketlərin satışı, satışı tükənən aviya biletlərin tapılması, həmçinin bahalı aviya biletlərin 50%-dək indirimlə təşkil olunması, Rus aviya kampaniyalarının ən münasib qiymətlə satışı, millilərin aviya biletlərlə əvəzlənməsi, illər keçdikcə dəyərli müştəri və partnyorlarımızın etimadını qazanaraq inkişaf etməyimizə zəmin yaranmış. Nəticədə xidmət profilimizə check-up, transfer, sığorta, xaricdə təhsil və dil kursları, xaricdə tibb və ixtisas artırma kursları, alqı satqı və konsaltinq istiqamətləri əlavə olunmuşdur. Hörmətli tamaşaçılarımız, reklam aramız bitdi. Bərabərimiz isə davam edir və nəhayət ki, mən əyləşəcəm. Bugün maraqlı söhbətlərimiz olacaq. Bir daha hər birinizi xoş gördü. Çox sevindim ki, mənim doğma dostlarım, yaxın insanlar buradadır. Çünki hər dəfə mənə sual verdilər, nə vaxt biz qonaq olacaq efirdə? Və bu efirdən sonra çoxları da yazacaq, onu da bilirəm. Amma növbə ilə, sırayla xayiş edirəm. Natiqə dünən də deyirəm ki, evdə ümumiyyətlə bizim bütün yaxınlar Natiqi çox sevirlər. Yəni, səsinin vurğunudurlar. Və mən deyirlər, nə oldu, artıq neçə proqramdır gedir, Natiq hələ yoxdur. Bugün Natiq artıq buradadır. Hər birinizi bir daha xoş gördük və ilk olaraq belə bir sual vermək istəyirəm sizə. Maşallah, üçünüz də istedadlı insanlarsınız. Natiqdir, Duyğudur, artıq illərdir bu sənətdədir və profesional insanlarla çalışırlar. Duyğunun, ümumiyyətlə, mən deyərdim ki, bu sənətə qoyduğu zəhmət, maddiyyat düşünürəm ki, çox yüksəkdir. Çünki hər kəs bilir ki, hansı yazarlar, hansı bəstəkarlarda qiymətlər nələrdir, hansılardır və bəzən tanınmaq üçün bir neçə mahnı alıb, sonra artıq
üst dolar daha münasib qiymətlərə, amma duyğu bütün ifalarına doğrudan da çox özəl yanaşır. Və Anar da yeni başlayır. Anarı hələ nələr gözləyir bu show biznesdə nələr? Özü də hələ agah deyil, birazdan görəcək. Və Natiqdəki, Natiqə mən elə gəlir ki, artıq demək ehtiyac yoxdur, çünki illərdir bu show biznesdədir, bu çətin bir sənətdədir, qıraqdan nə qədər asan görünsə də. Sizcə, bax, sizin kimi istedadlı insanlara nədən dəstək olmurlar? Qorxurlar kiminsə yerini mi tutarsınız və xud, bilməm, çörəyinə mi bahis olarsınız? Çünki doğrudan da bugün hər biriniz istedadlı insanlarsınız. Çünki bugün show biznesdə elə məşhur simalar var ki, doğrudan da mənə elə gəlir ki, hər kəs öz yerində deyil. Yəni, bu mənim fikrimdir, şəxsi fikrimdir. Bax, nədir problem? Məsələn, Duyğu, sən çalışdığın Elçin Məhrəmovdur, səhv eləmirəmsə çalışırsan və bugünkü gün Elçin Məhrəmovun bütün bəstələri sevilir. Sənin də özünə məxsus xüsusi bir səs tembrin var. Mən düşünürəm ki, sənin bu ifalarınla, sənin bu səs tembrindən sən daha zirvələrdə olmalıydın. Mən də elə düşünürəm. İnşallah ki, yaxın gələcəkdə, yaxın zamanda, sabahı bilmək olmaz. Hər günün öz hökmü var. İnşallah ki, özümə güvənirəm, inanıram. Bilirəm ki, bir gün o istədiyim, arzuladığım və haqq elədiyim yerdə olacam. Çünki az öncə ifa elədiyim mahnı, doğrudan da Natiq çox sevdiyim mahnıdır və hansı məclisə geçsə bəzən olur da, indi insanın ürəyindən keçən ifanı dinləmək istəyirsən, hamı sevərək dinləyir. Yəni, mən düşünürdüm ki, bu ifadan sonra duyğu tam başqa bir zirvədə olacaq. Mən də elə düşünürdüm. Amma təəssüf ki, məsəl üçün, izləmədən onu görmədim, amma inşallah ki, bundan da gözəl bəstələrin olsun və nəhayət ki, uğurunu əldə eləyəsin. Amma ulduz xəstəliyinə tutulmayasan. Çünki Natiq şahiddir ki, bu studiyadan kimlər çıxıb. Amma təəssüf olsun ki, sonradan danırlar. Düzdür, üzdə danmırlar, amma sonra eşidirəm ki, başqa söhbətlər gedir. Amma ilk addımları məhz bu səhnədən, bu televiziyadan çıxıb. İnşallah ki, sən də unutmarsan. İnşallah. Bunu lentə alırıq. Ulduz xəstəliyi əslində doğru bir şey deyil. Çünki insanın səs teli, saç telindən də o qədər incə bir şeydir ki, yəni elə bir hadisə ola bilər ki, və bir gün artıq oxumaya bilərsən. Ona görə məncə elə bir şeylərə ehtiyac yoxdur. Necə başlamışamsa, başlayıblarsa da elə də qalmaq ən gözəlidir məncə. Ümumiyyətlə, duyğu çox sadədir və biraz Efrə bəlkə də düzgün olmaz, çox özünü gözə soxmağı sevən bir xanım deyil. Amma bu sənətdə təbii ki, o biraz da gəlmək ki, lazım deyil. Biraz daha öndə olmalısan, özünü yaxşı mənada gözə soxmalısan. Çünki təəssüf olsun ki, sənətlə bərabər bu da tələb edir insanda. Keçək Natiqə. Natiq, maşallah olsun. Yəni, mən düşünürəm ki, sən hansısa bir Şadlıq sarayımı deyim, hansısa bir fərqi yoxdur, yəni restoranımı deyim, sən orada çalışsan, yəni mümkün deyil ki, o auditoriya dolmasın. Yəni mümkünatı yoxdur bunun. Çünki mən dəfələrlə olub ki, hətta xaricdən qonaqlarım gəlib, onları güclə götürmüşəm, hansısa yerə aparmışam, istəməyiblər, yolda o qədər dır-dır eləyiblər. Amma ora artıq çatanda, Natiqo səhnədə görəndə belə ürəkdən bir ah çəkmişəm, rahat olmuşam, çünki bilmişəm ki, mənə təşəkkür eləyəcələr və həqiqətən də elə olub. Hətta bir dəfə heç unutmuram, mərcə girdim, dedilər, bu canlı oxumur. Rusiyadan qonaqlarımız gəlmişdi, çox önəmli insanlarıydı həqiqətən də və heç nəyi də bəyənmirdilər. İnanın, onları aparmadığım bir Şadlıq Saray, ümumiyyətlə də, yəni istirahat mərkəzi qalmadı, heç nəyi bəyənmirdilər. Axırda son ümid yerim idi, gəldim. İndi də mənə mərcə giribdər ki, Natiq canlı oxumur, deyirəm, bu Allah canlı oxuyur. Mən elə sözü qüvvət, mən birinci növbədə mamanı salamlayıram, mən onu çox istəyirəm, o da mənə çox istəyir. Çünki biz nə vaxtsa bir yerə düşürüksə, Allah bütün analarımıza can salamlayırsın. Mənim üçün həyatda ən birinci növbədə valideynəmizə hörmət eləmək, birinci növbədə onların qayğısını çəkməkdir. Mamanı salamlayıram, biləm ki, bizi buradan izləyir. Bəli, izləyir Allah. Ona görə birinci növbədə öz istəyirəm, imtihanından çıxam rahat şəkildə. İkinci də ki, ən vacib olan, mən həmişə səhnədə açıqım deyək, indi biz gündəlik proqram oxuyan insanlarıq, canlı oxumaq hər gün imkanımız yoxdur. Amma düşünürəm, mən səhnəyə baxanda görürəm ki, orada mənim haqqımda söhbət gedəndə ki, o canlı oxumur. Mən musiqidən sonra canlı oxuyuram, göstərirəm ki, yəni mənim o imkanlarım var. Bura gəlib çıxmaq nəyə lazım, düzdür? Ona görə insanlar bugün mahnı çağırını bilmirsən ki, məsələn, Babaya xanım uğurlu olsun, mahnısını ifa eləyir. Deyir ki, mən, məsələn,
bilmirəm ki, məsələn, bu mahnı yəni işimə yarayacaq, yarımayacaq, yaxşı olacaq. Onu bilmək çox çətin vəziyyətdir. Çünki indi elə bir dövrdəyik ki, indi elə bir dövrdəyik ki, heç bir şey ifa eləmərsən, baxarsan səhər üçün səndə o musiqi daha mükəmməl olub. Amma can qoyduğun bir musiqi, əziyyət çəkdiyin bir musiqi baxsan heç kim qulağasmır. Ona görə bugün keyfiyyət önəmli deyil ki. Bugün o belə deyək də bir janr deyək, nə bilim bir yol deyək, hamı seçib bir tərəfi, kommersi tərəfi də bugün. Bəli. Ona görə də yəni üzülməyə dəyməz. Əsas odur ki, hər insanın öz kütləsi var, hər insanın öz dinləyicisi var. Bugün olmasın milyonlar olsun 10 insan, amma bilərsən ki, səni doğrudan da sevən bir 10 insan var. Və sənin belə deyim də sona kimi sənlə olan tamaşaçılardır. Çünki bugün o ifaçılar məsələn bugün mahnıları ifa edirlər, 1 ay, 2 ay, 3 ay baxırsan ki, 3 aydan sonra ümumiyyətlə o ifaçılarla baxan yoxdur. Heç ümumiyyətlə bəzən mahnını dinləyirik, məndə də olur. Çünki hələ mən bu işin içindəyəm. Deyirəm, ay Allah, bu mahnının sözlərini əzbər biləm, amma kim oxuyurdu? Tapa bilmirəm. Səslər də fərqli, artıq bir-birinə çox bənziyir. Əsasında xanımların səsi bir-birinə daha çox bənziyir. Çünki, yəni, indi bilmirəm, indi bu son çıxan, məsələn, ifaçılar var da, müəyyən ifaçılar var. Əslində xarici görünüşlər də bənziyir. Xarici görünüşlər, çünki özləri istəyirlər. Çünki bax mən daima studiyada olan insanam, mən əməkdaşlıq edən insanam. Görürəm xanımlar gəlirlər, o deyir ki, mənim ifam onun kimi olsun, səsim onun kimi olsun, qalınlaşdır, incələşdir, geyimim onun kimi olsun, ona bənziyim. Düşünmürlər ki, o artıq yəni sözün deyib də sözün yaxşı, necə sözün deyib? Yəni ifası ilə yox, sənəti ilə yox. Sadəcə indi bıraxdığı musiqi ilə dinləyicisini toplayıb, kütləsini toplayıb yenidən o olmaq mümkün deyil axı. Əlbəttə. Başqa bir şey eləmək lazımdır. Yamsılamaq lazımdır, çünki bir şey hər kəsin bir yolu var. Hər kəs bir yolla tanınır. Artıq məsəl üçün duyğu belə bu obrazla tanınıbsa, duyğu kimi davam eləsəz mümkün deyil. Və yaxud Natiq kimi. Natiq heç də. Natiq mənə gəlir ki, səhnə üçün doğulan bir insandır. Sadəcə insanın gələk... Sən başqa bir yəni sahədə mən düşünmürəm. Sadəcə insanın gələk özü naxşı olsun. Doğrudan elə. Valla. Yəni, ümumiyyətlə, musiqiçinin müğənninin gələk özünün bir naxşı olsun ki, yəni, nə olur olsun, istəyirsən böyük sənətkar ol, yəni, milyon adın olsun, nə bilim, sevənlər, amma insanın gələk bir naxşı olsun. Çünki adam var ki, məsələn, baxırsan ki, ümumiyyətlə, ifaçıdan xəbəri yoxdur. Bilirsən, Natiq, mən sənə deyərdim ki, əslində, biz insanların üzərinə çox böyük bir missiya düşür. Təəssüf olsun ki, hələ öz missiyasını, məsəl üçün, yerinə yetirmir, nə mənada. Bax, bugünkü gün Sumqayıt şəhərində, yəni sən də yaşayırsan, mən də yaşayıram və nə qədər iş adamları var, nə qədər şadlıq sarayı işlədən insanlar var, hətta televiziyamız var. Yəni, biz də dəstək olmalıyıq. Bax, mən bugünkü gün aparıcıyam, amma mən Sumqayıt şəhərində nadir hallarda hansısa məclisi aparıram. Daha çox sifarişlər xaricdən gəlir, Bakı şəhərindən gəlir, bizim çox gözəl bölgələrimizdən gəlir. Əgər bugünkü gün bizi orada sevirlərsə, niyə bizim şəhərimiz bizə dəstək olmur? Bax, məsəl üçün, proqramlar olur. Mən bu haqda sizinlə Natiqlə bir neçə dəfə danışmışdım. Məsəl üçün yeni il olur, Novruz bayramı olur, 8 mart olur. Bizim özümüzə dəstək olun da, siz qıraqdan gətirib üç qatını verirlər və heç belə narahat da olmurlar. Amma bizi dəvət eləsələr, səhərə kimi ödəniş davası gedir. Sən özümüz ki, sən bu qiymətə gəl. Çünki mən qıraq insanlardan o dəstəyi görürəm, amma mən burada böyümüşəm və hər kəs dost tanışdır. Çünki bizim şəhərimiz elədir ki, hər kəs bir-birini tanır. Bax, məsələn, bir şənlik olmuşdu, çox məşhur simalar gəlmişdi, amma bütün qonaqlar istarla deyirdi ki, Natiq oxusun. Yəni, əgər bura gələn qonaqlar Natiqin oxumasını istəyirsə, niyə onun 10 qatını verib başqa bir müğənninin dəvət eləmək lazımdır? Yəni, mən bu şeylərdən... Görüntü baxımdan lazımdır, nə baxımdan? Yəni, biz bilirəm, lazımdır. Biz öyrəşmişik ki, reklam olmuş məhsulları alaq. Amma o qanararaq sənə vermirlər, söhbət ondan gəlir. Amma məsələn, bu da ki, indi o qanara biz almaq üçün, bax, bir şey var da, bizim özümüzdə də günah çoxdur. Razısınız. Bəli, tam razıyam. Bir şey itiraf edək də, məsələn, hər şeyi bıraxaq, məsələn, o insanların üzərinə bizim özümüzdə də məsuliyyət. Çünki niyə? Çünki o insanlar olmayan sənəti ilə gecə gündüz çalışır. Amma bizim başımız qarşı işimizə, gücümüzə, bayram, toy, məclis, düğün, yatırıq, duruq, istədiyimiz saat yatırıq, istədiyimiz saat duruq. Sonunda da tələb edirik. Bəli. Amma olmaz. Yəni biz heç olmaz. Mən demişəm, amma bu 24-cü ildə ilk verişim sənə oldu da. Təşəkkür edirəm sənə. Çünki nəyə görə? Çünki sən verdiyin sözü tuta bildin. Ona görə təşəkkür edirəm sənə. Mən bu kanalın rəhbərinə də Ramiz mənim başda olmalı. Allah hər birini canı sağlam eləsin, sağ eləsin. Yəni onlara mən həmişə narazı olmamışam, amma hər gün umduğum yerlər olub. Özümüzə də günah çoxdur. Çoxdur. Tərpənmək lazımdır. Biraz özümüzü gözə soxa bilmirik, elə bil utanırıq.
Anar, səndə vəziyyət necədir? Sən də əslində illərdir səndə sənətdəsən və sənin də proqramların var idi, qardaş kanallarda layihələrin var idi. Mənlə də bərabər çox çalışmısan. Sənə bir daha təşəkkür edirəm ki, nə zaman çəkiliş reklam olubsa ilk növbədə ağlına gələn insan mən olmuşam. Var olasın. Yəni mən də özümə borc bilirəm ki, əlimdən gələn köməkliyi sənə göstərim. Nədən birdən-birə İFA düşündün ki, keçin məndə oxumağa? Əslində bilirsən ki, yəni asan da deyil. Burada elə insanlar var ki, şov. Yox, belə deyim sizə, yəni gözəl səsi sənəti ürəyi olan ifaçılarımızın yanında belə deyim də, yəni mən sırf deməzdim ki, müğənni üslubunda yəni fəaliyyət göstərəm. Yəni indi tanıyan dostlar, tanışlar sənətdən olan, yəni üzü olan insanlar da bilir ki, mən ən çox şeir meyxana üslubunda yəni fəaliyyətimi göstərəm. Yəni bu da neçə illər bundan öncədən də mən davam eləyirdim. Sadəcə olaraq yəni o sən demişən üzə çıxmaq biraz belə deyim də sizə üzdə olmaq məsələsidir ki, yəni biraz başqa işlər də olurdu. İndi özünüz bilirsiniz də, yəni yanaşı olaraq rejissorluqla da məşğulluq, çəkilişlərimiz də olur filan. Yəni amma bəzi məqamlarda baxırsan ki, yəni lazımdır, bunu da önə çıxartmaq lazımdır ki, kimlərsə yəni özündə olanın 5% ilə qan eləmək istəyirlər meydanda. Ümumiyyətlə, incə sənət bir-birinə bağlı bir sənətdir. Müğənnilər bugünkü aparıcılıq deyirlər, hansısa filmlərə də çəkilirlər. Məsələn, valla elə toy olur ki, gedirəm səhərdən axşama kimi aparıcı kimi çıxış eləm, o qanarar almıram, amma yarım saat fonoqram oxuyuram, 15 qatını qazanıram. Yəni, məclisdən məclisə də fərq var. Təbii ki, mən buna pis baxmıram və arada müğənnilər deyəndə ki, sən də oxuyursan, deyirəm, siz aparıcılıq eləyəndə yaxşıdır, eviyyəsidir ki, müğənnidir ki, aparıcı lazım deyil, mən özüm idarə eləyərəm. Təmin də özüm oxuyuram. Və doğrudan da əgər bir iş alınırsa, niyə də davam eləməyəsən? Dəstək olan insanlar oldumu sənə anar, yoxsa deyir, umduğun yerdən sən də küstün? Yox, dəstək deyəndə ki, şükür olsun Allahımıza. Yəni, bugün həyatımdan, bugünkü yaşayışımdan narazı deyiləm. Yəni, nə eləyirəmsə özüm üçün eləyirəm. Hətta yəni, təşəbbürdən kənar olsun, belə deyim sizə. Yəni, mahlarımı sözünə, musiqisinə qədər hamısı mən özüm yazıram. Yəni, Allah mənə bu istedadı veribsə, düz daha, yəni, müğənnilərimiz, sənətçilərimiz bəstəkarlarla işləyir, şairlərlə işləyir. Yəni, bunu mən bacarıramsa, niyə ki, məsələn, əlavə bir məsrəf eləməliyəm düşüncəsində. Bir də ürəyimcə olmur. Necə ürəyimcə olmur? Yenə deyirəm, belə qayıs danışıq çıxmasın. Yəni, öz üslubumu, öz içimdən gələni özümdə tapıram da, belə deyim sizə, yazdıqlarımda. İzah eləmək daha çətindir. Alınırsa, niyə də eləməyəsən? Onsuz da bizdə çox da özləri yazıb musiqisini, sözünü ifa eləyən müğənnilərimiz və yaxşı da alınır. Sənin də uğurların bol olsun və davam edirik. Duyğu xanıma istəyirəm söz verim. Növbəti ifanız bilmirəm hansı olacaq, amma bilirəm ki... Aha, yazın bir kənara, Duyğu xanımı çıxış eləyir. Yazı bunları yaz bir kenara, men
Təşəkkürlər Duyğu, çox sağ ol gözəl ifa üçün. Yaz bir kənara dedim. Amma səni çox istəyirlər. Bəli. Çünki məndə dəfələrlə olub ki, mən məsəl üçün hardasa rastlaşanda mən qıraqda deyiblər ki, yəni alınsa efirinizə dəvət edin. Yəni görəm ki, içdən deyirlər. Bilmirəm indi o sən necə olarım. Necə olub bilmirəm, amma yəqin ki, bayaq o sadəlikdən bəhs elədik. Yəqin ki, bu sizin də dediyiniz o cümlələrdən irəli gələn bir şeydir. Onu qazanmışamsa nə xoş mənə. Çox şükür ki, öz izləyicilərimin gözündə də, qarşısında da bu sadəliyi qazanmışam. Mənim üçün bu bəsdir. Danışmadığın o anı var mı? Yola getmədin yəni? Yox, xeyr, yoxdur. Mən hər kəsinə yola gedirəm. Yola getməsəm də böyük problemə çevirmərəm, sadəcə uzaqlaşaram ondan. Natiq, səndə necə? Bax, az öncə danışdıq, deyirsən ki, üzərimizdə çalışmaq, doğrudan da sən bu istedadla üzərində çalışmalısan. Bəzən bizim ən çox problemimiz odur ki, azla yetinməyə elə bil ki, qan oluruq. Bəli. Məsələn, bugün tutalım 100 manat qazanırıqsa, həmin bərəkət. Düşünmürük ki, bu 100 min manat da ola bilər. Bax, elə onun problemlərdir, onun dərdidir ki, biz bugünkündə deyirik, məsələn, falan müğənni gəldi, məsələn, 5 min, 10 min qanarlar aldı. Ona daha çox dəyər verdilər, amma tamaşaçı baxırsan ki, onu dinləmədi. Gəldi, getdi. Bu yaxınlarda bir tədbirdə idi. Deməli, adını çəkməyəcəm, çox tanımış bir ifaçıdır, iki nəfər. Mən gözləməzdim ki, onlar bu qədər soyuq qarşılanar, bu qədər soyuq millət qarşısında, tamaşaçı qarşısında. Bu mən bildim soyuq... Səfət kimdən gedir. Yəni, bilirsiniz necə? Yəni, tamaşaçı kütləsi də gördü, bizim rəhbəri kütləsi gördü ki, yəni, onunla deyil, insan gələk kütləyə yaxın olmağa bacarsın, təması bacarsın. Yəni, müğənni ümumiyyətlə gələk o tamaşaçı ilə təməsi düzgün bacarsın, mehribançılıq düzgün qursun, övladı ilə də, uşağı ilə də, anası ilə də, bacısı ilə də. Biz onu özümüzünki biləndə, biz tamaşaçı daha çox sevir. Bildiniz necə? Yoxsa mən efirə çıxıram, talanlaşdım, salam əleyküm, salam, rəsim olmaq lazım deyil. Biz sadəcə sənətçiyik. Biz necədir? İnsanlar elə bil ki, müğənni o səhnədən aşağı düşüb rəqs edirsə, elə bil ki, insanlar rahatlaşır. Yox, bax, indi toylara iki dənə, üç dənə can gülən gəlirlər, düzdür, özə paltarlarda. Mənə bir şey maraqlı, yəni onu neynəyəcəklər ki, o can gülənən gəlir ki, ora? Neynəyəcəklər onun üçün? Yəni, nə olacaq? Ən yaxşı halda şəkil çəkdirəcəklər, düzdürmü? Orada, məsələn, yanında bir köməkçi bəhs edir ki, ona köməkli göstərsin. Bu vəziyyətin bu qədər şişməyində, bilirsiniz necə? Onlar özlərini biraz elə bil ki, daha sambalı göstərmək üçündür, amma mən həmçə... Siz görmüşsünüz bizim bir böyük sənətkən, bax, gəlin bir daha, bax, brilliant xanımı götürək, məsələn, götürək, məsələn, ən böyük sənətkarlar götürək də, məsələn, brilliant xanımı götürək, məsələn, Aygül xanımı... Onlar gəlsə belə, onu heç vaxt göstərməyib, heç vaxt nümayiş eləməyib ki, mənim yanımda yeri gəsir Röya xanımın bəlkə bir 40 dənə işçisi var. Düzdür, görmüşsünüz indiyə qədər. Mən iki dəfə Aygün Kazımova konsert təşkil eləmişik, aparıcısı da özüm olmuşam. Nə qədər yanında demək olar ki, bir 3-4 maşın adam gəlmişdi, amma onunla bərabər insanlar yəni mən çox heç normal qarşılanırdı, istəyən video çəkirdi, istəyən şəkil çəkirdi. Sənə qurban bu ucamaqda qazıq verir, valla qazıq. Mətanət İskəndərli keçən il, yeni ildə bərabər bəli, olduq. Bəli, necəsə, hər kəs səhnədə idi Mətanət xanımla. Bəli, çünki niyə? Çünki o insan öz cəmaatını, öz millətini sevir. Ona görə də insanlar onu sevir. Qaçmaq lazım deyil bu cəmaatın. Bu cəmaat bizi bu günkündə yuxarı qaldıran, pilləyi indirən, onlar bizi çağırmasa biz kim üçün oxuyarıq? Gəl açıq danışırıq. Ona görə o insanlara dəyər vermək lazım deyil. Yəni, özümüz, bax yenə gəlib çıxır ora, özümüz onlara o qədər şərait yaradırıq ki, onlar gəlsin axırda bizim üçün bu tamaşanı qursunlar. Tam doğru. Düzdür. Tam lazım doğru. Deyil. Problem nə böyük, nə böyük sənətin sahibisən, sən o boyda böyük bir hünər göstərirsən. Sən adi bir müğənnisən, adi bir ifaçısan, sadəcə saytlarda, orada, burada özə böyük bir maraq qazandırmaq üçün bu hərəkət edirsə, bu da lazımız bir şeydir. Sənət olmayan insan heç onu maaş elətdirilməz. Tam doğrudur. Tam doğrudur və davam edirik. Anar, bugün əslində səni dəvət etməkdə, yəni fikrimiz nə idi? Yeni bir klipin işığızı görüb, xeyirli, bəli, uğurlu olsun. Təşəkkür. İnşallah ki, biz biraz yayım da edəcək, tamaşaçılarımız da görəcəklər. Hansı mahnıdır? Az öncə ifa elədiyim mahnıdır, yoxsa ifa eləyəcəksən? Xeyr, yeni bir yazıq ərsiyə gətirdiyim Heç Vaxt adlı bir mahnıdır. Elə onu da ekranlaşdırdıq. Dostumuz olan Əbdülü Sayevin rejissorluğu ilə çəkdiyi, ərsiyə gətirdiyi, elə dedim, ilk olaraq da sizin proqramda bir bunun haqqında söz açaq.
İnşallah. Əbdülü mən də salamlayıram. Bərabər biz də bir reklam çəkişində olmuşduq. Doğrudan da o da çox istedadlı insandır. Yəni, ekskluziv olaraq bizim bugün efirimizdə yayımlanacaq. Bəli, inşallah Allahın izniyle. İnşallah ki, elə tamaşaçılarımız da bəyənərlər. İfadan söz düşmüşkən, mən istəyirəm ki, yəqin ki, söz musiqisi də sənə aid. Bəli, bəli. Bəs aranjuman kim edib? Aranjman Sadiq Həmzəyev. Aha. Elə dinləyək İfanı, mən elə gəlir. İfa zamanında tamaşaçılarımız klipdən görüntülər də görəcəklər. İnşallah ki, onlar da bəyənərlər. Buyur, Anar. Çox sağ olun. Verişimizin sponsoru H Travel'dır. Mənim ən çox sevdiyim Travel'dır. Nəyə görə? Çünki onlarla iş birliyinə başlar başlamaz. 2-3 gündən bir harasa gedirəm. Ayaqları, qədəmləri çox düşərli olub mənə. İnanıram ki, mənim də onlara. H Travel, əziz tamaşaçılarımız, digər Travel'lardan fərqi nədir deyəcəksiniz? 1 saat, 2 saat uçuşa qalmış, yəni münasib qiymətdə biletləri əldə edə bilərsiniz. Çünki digər travellara üst tutanda görürlər ki, uçuşa artıq az vaxt qalıb və biletləri 2 qat qiymətinə satırlar. Amma H Travel da belə deyil. Çünki həmin travelin xüsusi endirim paketləri var. İstədiyiniz ölkəyə münasib qiymətə yollana bilərsiniz. Hətta istirahətə də tur paketləri də çox münasibdir. H Travel'a dərin təşəkkürümü bildirəm bizə dəstək üçün. Xüsusilə Elxan bəyə təşəkkürlərimi bildirirəm, çünki bu son günlərdə bilirsiniz ki, gəlib çıxa bilmirdim bura və mənə çox böyük dəstək oldu. Bizimlə bərabər demək olar ki, o da oyaq qaldı səhərə kimi ancaq bilet axtarışında olublar. Təşəkkürümü bildirəm bütün işçi heyətinə. Digər sponsorumuz isə Elif Elektroniksdir. Demək, Elif Elektroniks yerləşir Sədərə Ticarət Mərkəzində Şirniyyatın arxasında. Topdan və pərakəndə satış da mümkündür, yəni mövcuddur. Cehiz alanlar, yeni mənzilə köçərlər və yaxud cehiz indidən yığanlar. Hər biriniz Elif Elektroniks'a müraciət edə bilərsiniz. Doğrudan da qiymətlər çox sərfəlidir, özünüz də geçsəz görəcəksiniz. Və bizim digər layihəmiz Mətbəx Bəhanədə də mətbəxdə istifadə etdiyimiz bütün məişət avadanlıqları hər biri Elif Elektroniks'dən idi. Dərin təşəkkürümü bildirirəm bütün orada çalışanlara. İnşallah qısa zamanda mən də gələcəm ora. Təşəkkürümü bildirirəm bizə dəstək olduğunuz üçün və qısa reklam aramız var. Reklamlardan sonra bərabərimiz davam edəcək. Bura Elif Elektroniks'dir. Burada siz istədiyiniz məişət avadanlıqlarını topdan və pərakəndə şəkildə əldə edə bilərsiniz. Çaydanlar, samavarlar, tavalar, blenderlər, sobalar, ütülər, fenlər, tostoranlar. Bir söz ilə istədiyiniz məişət avadanlıqlarını burada əldə edə bilərsiniz. Cehiz alanlar, yeni mənzilə köçənlər, siz də evinizi Eliflə bəzəyin. Elif harda, keyfiyyət orada. Eş qrup olaraq əvəz olunmaz üstünlüklərimiz, istənilən istiqamət üzrə ən münasib aviya biletlərin və ya tur paketlərin satışı, satışı tükənən aviya biletlərin tapılması, həmçinin bahalı aviya biletlərin 50% dək indirimlə təşkil olunması, Rus aviya kampaniyalarının ən münasib qiymətlə satışı, millilərin aviya biletlərlə əvəzlənməsi, illər keçdikcə dəyərli müştəri və partnyorlarımızın etimadını qazanaraq inkişaf etməyimizə zəmin yaranmış. Nəticədə xidmət profilimizə check-up, transfer, sığorta, xaricdə təhsil və dil kursları, xaricdə tip və ixtisas artırma kursları, alqı satqı və konsaltinq istiqamətləri əlavə olunmuşdur. Silə bilməzsən, keçmişini nə etsən də Telefonda şəkillərini bir-bir silə bilsən də Həsrət məni məhv etdi, artıq bu üzüm gülmür Bir başqa biri ilə sən, qəlbən gülə bilsən də Heç vaxt silə bilməzsən,
keçmişini nə etsən də telefonda şəkillərimi bir-bir silə bilsən də həsrət məni məhv etdi artıq bu üzüm gülmür bir başqa biri ilə sən qəlbən gülə bilsən də Səndən mənə yar olmaz, sən əhdə dönük çıxdı Mən qəlbimi vermişdim, sən qəlb evini yıxdı Səndən mənə yar olmaz, sən əhdə dönük çıxdı Mən qəlbimi vermişdim, sən qəlb evini yıxdı Payızın ətri, sənsiz bunu mən duydum Sən sevmənin istərmi, heç vaxt duya bilməzsən Sən xeyli günah etdin, bir gün başa düşsən də Göz yaşları töysən də, heç vaxt yuya bilməzsən Gəlmiş payızın ətri, sənsiz bunu mən duydum Sən sevmənin istərmi, heç vaxt duya bilməzsən Sən xeyli günah etdin Bir gün başa düşsən də, göz yaşları töksən də, heç vaxt yuya bilməzsən Səndən mənə yar olmaz, sən əhdə dönük çıxdı Mən qəlbimi vermişdim, sən qəlb evini yıxdı Səndən mənə yar olmaz, sən əhdə dönük çıxdı Mən qəlbimi vermişdim, sən qəlb evini yıxdı Təşəkkür minnətdaram. Çox sağ ol, gözəl ifa üçün. Xeyirli uğurlu olsun. Klipdən görüntüləri də tamaşaçılarımız izlədi. İnşallah ki, onlar da bəyənəcəklər. Və bu yaxınlarda səhv eləmirəmsə, bu klipin təqdimatını da edəcəksən. Bəli, nəzərdə tuturduq əslində. Amma sonradan düşündüm ki, elə ilk olaraq sizin proqramla başlayırıqsa, yəni YouTube kanalına da yerləşdirdik artıq və ardıcıl olaraq digər proqramlarda da elə danışmağımız məncə kifayət eləyər. İnşallah, inşallah. Çox sağ olun, təşəkkür. Buyur, Natiq. Qardaşımızın mağazı xeyirli olsun. Çox sağ olun. Bayaq bir musiqi elədim, dedim, sonra yaxşı anlaşılmaz. O mahnı bizim gözəl ifaçımız, özə sənətini çox sevdiyim sənətkar ifaçıdır. Görürsünüz, o trenddə nadir hallarda olan ifaçıdır. Amma ona trend lazım deyil ki, o sənətkardır. Düzdür, yaxşı sənətkardır. Ramal Səfilov bizim əziz dostumuz, qardaşımız. Mən o mahnı onun ifasını çox sevdim. Elə düşündüm ki, özü də narazı olmaz ki, ən azı bir öz millətinin balası o musiqini oxusun. Sevdim, oxudum, ifa elədim. Ona görə də... Bəli, bəyə xanım da ifa elədi, təşəkkür eləm. İstəyirəm ki, məsələn, mahnını ifa eləndə müəlliflərimizi desək, düzdür. Çünki bizə izləyəcəklər sonra o baxımdan. Zaten dedi Leylə xanım, Elçin Məhərəmov. Bəstəkarım, aranjımanda İlkin Həsən demək olar ki, bütün mahnılarımın bəstəkarı və aranjımançısı. Ay duyğu. Onların çalışdığı, yəni, belə deyim də, qanarar, yəni, bəllidir də, yəni, belə deyək, necə çatdırırsan bana bunlar. Mənə artıq tanıyırlar. İlk zamanlarda ilk... Müəyyən indirimlər olur, hə? Bəli, mənə, belə deyim də, tanıyırlar artıq, ona görə də... Keçirlər, də belə keçirlər, də yavaş-yavaş. Çünki, yəni, mən ümumiyyətlə proqram apardığım üçün, hətta indi... Siz daha yaxşı bilirsiniz. Üçün, mənə, eyni zamanda... Məndən pul çıxmır, mən ancaq alıram. Doğrudan da, yəni, onlarda da bir məbləğ var ki, hər adam onlardan... bir ara kim hansı mahnısı trendə düşmək istəyirdisə... Herkes gedirdi. Bax, onlar idi. Yəni, lirikadısa ilk olaraq ağlı olar gəlirdi. Və toy mahnıları Ruslan Səfəroğlu. Yəni, bu artıq elə bir ki, bir adət almışdı. Hansı təzə müğənnə çıxdı, trendə düşdüsə, lirikaydı bilirdiyordu, yəni daha oynaq, hər ritmikdirsə, Ruslan Səfəroğlunu müraciət edirdilər. Yəni, hər kəsin artıq dəst xətti bilinirdi və onları da artıq stabil bir qiymət qoymuşdu hamı üçün. Amma ki, bilirəm ki, onlarda yəni yüksək bir fiyatdır. Amma onu da qeyd edeyim ki, Elçin Məhərəmov mənə dəstək olmaq məqsədiylə Doyeti oxuduq bir yerdə. Çox gözəl oldu. Trendə də düşdü. Çox gözəl də nəticə oldu. Təşəkkür edirəm buradan.
o kadar xeyir versen, dersin bir duyet oxuyub, dəstək olmasın sənə. Mahnılarda da həqiqətən çox hörmət edir İlkin bəy də, İlkin bəy də. Haqlarını unuda bilmərəm, ona görə də təşəkkür edirəm. Təşəkkür edirəm və çox təəssüf edirəm ki, bizə ayrılan vaxt da sona çatır və sonda gözəl bir ifayla sizlərlə sağolaşacaq əziz tamaşaçılarımız. Sonda isə təşəkkürüm olacaq dəyişilməz bir məkana, bir-birindən gözəl geyimləri Nisaz Atelyeyə, Nisə xanıma, Kəmalə xanıma sonsuz təşəkkürümü bildirirəm ki, bax belə gözəl geyimlər ərsəyə gətirirlər və gələn həftədən yeni kolleksiyadan geyinəcəm. İnşallah kim istəsə müraciət eləyə bilər. Və sonda hər birinizə təşəkkürümü bildirirəm. Uğurlu olsun işləriniz. Mən təşəkkür edirəm. Daim zirvələrdə olasınız və mənə zəng eləyəsiniz ki, yeni işlər görmüşük dəvət elə. Sevərəkdən də dəvət eləyərəm. Bilirsiniz. Təşəkkür edirəm. Çox sağ olun. Natiq gözəl bir ifayla bugünkü proqramımızı sona çatdıraq.